Bakıda 4 dostun oteldə zəhərlənməsi hadisəsi ilə bağlı bəzi faktlar üzə çıxıb. Qafqazinfonun hüquq mühafizə orqanlarından əldə etdiyi məlumata görə, dostlardan ikisinin öldüyü olay Bayıl qəsəbəsinin Gülbala Əliyev küçəsində yerləşən My Music otelində baş verib. Belə ki, Qaradağ rayonu Lökbatan qəsəbəsində yaşayan 1998-ci il təvəllüdlü Kənan Mustafayev, 1993-cü il təvəllüdlü Orxan Əmirov, 1991-ci il təvəllüdlü Nicat Cabbarlı və 1998-ci il təvəllüdlü Xəzər Cabbarlı mayın 6-sına keçən gecə istirahət məqsədi ilə hotelə gəliblər. Bir qədər sonra dostlar özlərini pis hiss etməyə başlayıb və vəziyyətləri ağırlaşıb. Hadisəyə səbəb psixotrop maddələr olub. Eyni zamanda zəhərlənərək ölənlərdən birinin Astara Gömrük İdarəsinin əməkdaşı, digərinin isə hərbiçi olduğu deyilir. Qeyd edək ki, saat 04:50 radələrində isə təcili tibbi yardıma müraciət edilib. Təbibdən bildirilib ki, mərkəzə 6 may 2024-cü il tarixində saat 04:50 radələrində Səbail rayonu Bayıl dairəsi Səlyan şosesi yaxınlığından müraciət daxil olub, çağırış üzrə təcili tibbi yardım briqadası cəlb olunub. Həkimlər gələnə kimi Kənan və Orxanın vəfat etməsi məlum olub. Nicat və Xəzər isə koma halında xəstəxanaya çatdırılıb. Hazırda araşdırmalar davam etdirilir.